Fevralın 4-də saat 18 radələrində paytaxtın Xəzər rayonu Binə qəsəbəsi sakini 2006-cı il təvəllüdlü ananın və yeni doğulmuş dölünün ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olmuşdur. Məlumat əsasında dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə eyni zamanda meyitlərə baxış keçirilmiş və meyitlərin bədən səthi üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmamışdır. Aparılmış ilkin araşdırmalarla müəyyən olunmuşdur ki, ana hadisədən təxminən 10 ay əvvəl 93-cü il təvəllüdlü şəxslə ailə həyatı qurmuş. Həmin gün saat 14 radələrində yaşadığı ünvanda ev şəraitində ölü dölü dünyaya gətirmiş, lakin sonradan komatoz vəziyyətə düşməsi səbəbindən 3 aylı şəhər xəstəxanasına yerləşdirilmiş, lakin göstərilən tibbi müdaxilələrə baxmayaraq xəstəxanada vəfat etmişdir. Hazırda Xəzər rayon prokurorluğunda araşdırma davam etdirilir.